Əgər cənnət və cəhənnəm kimi səadət və bədbəxtlik yolu varsa, deməli bu yol qarşısında olan insan üçün bir seçim də verilib. Əgər belə olmasaydı, ahirətdə insanlar Allaha etiraz eləyərdilər ki, sən nəyə görə məni cəhənnəmə apardın? Əgər hər şey səndən aslı idisə, yazılanı yaşadığım bir ssenari mənim üçün cızılmışdı və mən bu ssenaridə pis rolu aparan bir personaj kimi təqdir olunmuşdusa, taleyim belə gətirmişdisə, mən nəyə görə cəhənnəmə gedirəm? Nəyə görə qiyamətdə mən sorğu suala çəkilirəm? Başa düşürüm, bu ümumiyyətlə dinin bütün anlayışları ilə ziddiyyət təşkil edir. Yəni, alın yazısı mövzusu birbaşa haqq hesab mövzusu ilə ziddiyyət təşkil edir. Qiyamət məhkəməsinin qurulma mövzusu ilə ziddiyyət təşkil edir. Allahın ədalətli olmaq sifəti ilə ziddiyyət təşkil edir. Dəvət varsa, deməli, məndə iradəm də var, müstəqil olaraq seçim ixtiyarım da var və taley deyilən bir şey də yoxdur.